Azərbaycan Milli Elmlər Akademiyasının Gəncə bölməsində akademik Ziyad Səmədzadənin Azərbaycan İqtisadiyyatı 100 ildə adlı 5 ciltli kitabının təqdimatı olub. Müəllifin uzun illik elmi iqtisadi araşdırmalarının növbəti bəhrəsi olan topluda Azərbaycan iqtisadiyyatı elmi cəhətdən geniş təhlil edilib. 100 illik dövr ərzində fundamental araşdırmaları və analitik yanaşmanı özündə əks etdirən nəşrdə Respublikamızın hər tərəfli inkişaf modelinin elmi nəzərə əsasları barədə materiallar yer alır. Müəllif Azərbaycan iqtisadiyyatının inkişaf meyilləri barədə informasiyaları, müqayisələri, həm də cədvəllər və qrafiklər əsasında oxucuya çatdırır. 5 ciltlikdə zəngin arxiv materiallarına və mindən artıq mənbə istinad olunub. Nəşrin ilk 2 cildində 20-ci əsrin 1-ci yarısında Azərbaycanın inkişaf məsələləri, 3-cü və 4-cü ciltlərində iqtisadiyyatın 20-ci əsrin 2-ci yarısından başlayaraq bugünə kimi inkişafı işıqlandırılır. 5-ci cilddə isə Qarabağ iqtisadiyyatı 100 ildə məsələlərinə həsr edilib. Oxucular təqdim edilən materialdan kifayət qədər informasiya ala biləcək və ölkə iqtisadiyyatının inkişaf mərhələləri barədə tanış olacaqlar. 5 ciltlik ali və orta ixtisas məktəblərinin tələbələri üçün də yaxşı dərs vəsaiti kimi istifadə edilə bilər. Mən də çalışmışam ki, son 100 il ərzində Azərbaycan iqtisadiyyatında baş verən proseslər, xüsusilə də günlərdə qurtuluş gününü qeyd etdiyimiz Heydər Əliyev ilə bağlı məsələlər bu kitabda çox geniş öz əksini tapmışdır. Demək olar ki, 20-ci əsrin 60-cı illərindən bugünə qədər keçilən yolda Ulu Öndər Heydər Əliyevin demək olar ki, bütün vəsiyyətləri, tövsiyələri nəzərə alınıb.